Salam əziz izləyicilərim. Bugün mən çox dadlı, çox ləzzətli Dubai şokoladı hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçə hazırlanmasına bu kadayıfdı yarım kiloluq belə bağlamalarda olur. Bağlamanın 1/4 hissəsini bu cür belə götürdüm. Bağlaması yarım kilodur, qiyməti 4 manatdır. Böyük marketlərdə və tort ləvazimatları dükanlarında olur. Bu cür belə doğruyuram. Çox da xırda doğramayın. Belə bir çiğ xəmirdir. Baxın, belə tel-tel olmalıdır. Və tavaya bir xörək qaşığı dolu kərə yağ əlavə elədim. Və xəmiri də bura, kadayıfı da bura əlavə edib qəşəng qızartmaq lazımdır. Yağla, kərə yağıyla qızaran kadayıfın dadı daha da kövrək xırçıltılı olur. Tam qovrulmalıdır. Baxın, bu cür olmalıdır. Çox da bundan da tünd eləməyin və qaba boşaldıram ki, tam soyusun, tavada saxlamayın ki, tam da rəngi tündləşməsin. Belə bir plastik belə qab götürürəm. Ağ şokolata biraz rəng əlavə eləmişəm. Üzərini bəzəmək üçün narıncı rəng elədim və ağ şokolata biraz belə yaşlı rəng əlavə edirəm. Bir damcı şokolat götürürük, rəng əlavə edirik üzərini belə bəzəmək üçün. Bu cür belə adi sadə də edə bilərsiniz. Burada 350 qram şokoladdır. Su parında bunu əridirik. Bu şokolad da yenə də tort ləvazimatları dükanında hər bir şey tapıb ala bilərsiniz. Bu da qiymətləri hardasa 7 manatdan başlayır. Üzü 30 manata kimi zövqə uyğun şokoladlar var. Bizə 350 qram şokolad lazımdır. Çox da bahasını almaya da bilib. Qəşəng belə şokoladı alıb əridirik və üzərinə bu cür belə əlavə edirəm. Hardasa belə yarısını bura belə əlavə edirəm. Və qaşıqla belə hər tərəfinə bərabər belə yayırıq. Və kənarlarına bu cür belə edirəm ki, qəlib formasını alsın. Və qoyuruq soyuducuya, hardasa bir 10-15 dəqiqə qalmış. Qalsın ki, bərkisin. Kadayıfımız tam soyubdu. Burada püstə əzməsidir. Qabda olan əzmələr biraz bu cür belə biraz baha olur. Amma 2 kilo ilə olanı hardasa bir 17 manata var kilosu olan bizə lazımdır. 200 qram 20 manata olur. Tamı çox ləzzətli olur. Və bunu da belə kadayıfın üstünə əlavə edirəm. Və qatlaşdırılmış süd bura zövqə görə etmək lazımdır ki, püstənin əzməsi çox qatı olduğuna görə tahin halvası da edə bilərsiz. O da tahinin əzməsi daha doğrusu. Mən qatlaşdırılmış süddən tamını daha çox bəyəndim. Və bu cür belə qarışım alınır. Baxın, belə bir qatılıq da alınmalıdır. Şokoladı belə soyuducudan çıxartdım, tam bərkiyibdir. Hardasa bir 10 dəqiqə qalanda bu cür belə bərkiyir. İçliyi bura belə əlavə edirəm. Hazırladığım içliyin hamısını əlavə edirəm. İçliyi nə qədər belə çox olsa, bu şokoladın dadı daha gözəldir. Ona görə içlik çox dadlı alınır. İçlik çox gözəl olur bundan. Hər tərəfindən belə bərabər belə yayıram və qaşıqla belə düzəldirəm. Və qalan şokoladı yenə də su parında isitmişəm. Onu yenə də üzərinə əlavə edirəm. Şokoladını çox qalın eləməyin, şokoladı nazik olanda daha dadlı olur. Hazırlanması da çox maraqlıdır. Ərzaqlar da çox elə baha getmir. Satışda məsəl üçün çox bahadır. Satışdakının dadı çox da elə o qədər gözəl olmur. Amma evdə hazırlayın ki, keyfiyyətli şokoladın dadlısını alırsınız. Hər bir şeyin daha da gözəl dadlı alınır. Və üzərinə mən biraz belə bəzək üçün püstənin belə qırıntılarını, yaşlı püstənin qırıntılarını belə əlavə elədim və soyuducuya qoyuruq tam bərkisin. Baxın, tam bərkibdir. Qabdan da rahat çıxacaq. Heç bura silikon qablar lazım deyil, şokolad qabları. Onlar nazik olur və içliyi içərisində çox az olur. Amma hər kəsin evində belə saxlanma qabları var.
və bu saxlama qabı ilə belə hazırladım və keyfiyyətli şokolad alanda baxın, heç bir şey qatılmayıb. Adi şokolad, adi əritmişəm şokoladı. Necə qəşəng parlaq bir şokolad alınıbdı. Qabdan da çox rahat çıxır. Bərkiyən kimi qabdan özü aralanır. Kəsək, baxaq. Baxın, içliyi də qəşəng boldu. Hazırlanması da çox rahatdır. Siz də bu cür belə hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.